hər vaxt gördüyümüzə hüqum verməməliyik. Bir dəfə həzrət İsa alayhissalam gördülər bir evdən çıxdı ki, o ev üzr istəyən bir dənə pozğun xanımın evi idi. Həzrət İsa alayhissalamın barəsində zənnə qapıldılar. Çox bu bir dənə peyğəmbər də buradan niyə çıxsın? Həzrət İsa alayhissalamdan xəbər aldılar. Həzrət İsa alayhissalam Dedi ki, siz düşündüyünüz kimi deyil. Allah şahittir ki, mən heç vaxt günah eləmərəm. Sadəcə bilirdim ki, bu pis işlə məşğul olur. Mən gəldim ona islah etmək üçün moiz elyan. Biz peyğəmbərlər səyyar mübəllighlər iç. Hər yerdə günahkar olsa, o bizim qapımıza gəlmirsə, biz onun qapısına gedərik. Onu təbliğ etmək üçün, onu günahlardan çəkindirmək üçün, onu islah etmək üçün. On zahirdə gördüyü şeylər insanların bəzən hətta peyğəmbərlərin barəsində neçə dənədə də, misallar öncəki cümlələrdə çəkmişdik. İnsanları su izzənə qapılmağa vadar edir, səbəb olur.